Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Yerləşdiyi yer Sabunçu rayon Savalan qəsəbəsidir. Mərkəzi yola, bağçıya yaxın məsafədədir. Məktəbə də yaxın məsafədə yerləşir. Yolu asfaltdır. Qiymət 71 min manat. Ümumi yaşayış sahəsi 90 kvadratdır. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Həyətə bir maşın rahatlıqla daxil olur. Sol tərəfdə ağac və gül əkmək üçün yerdə saxlanılıb. Qiymət 71 min manat. Sənədi kupçadır. Evin yanında əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, tavan hündürü 3-10-lu. Girişdə sol tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. 3 əştadın 4-ü inşa olunub. Mətbəxdən sonra dəhlizdən solda hamam və sanitar qovşaq, dəhlizin sonunda solda bir yataq otağı, sağda ikinci yataq otağı. Və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Savalan qəsəbəsində mərkəzi yola məktəbə və bağçıya yaxın məsafədə 2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Sənədi kupçadır, evin və torpağın qiyməti 71 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.